Yer yaxşıyla yamanı yerini bilir. El içində bir ad almaq çətindir. Qavvaz elmindən hal olmayan dərin dəryalara dalmaq çətindir. Əgər üzmək bilmirsən şu dənizdə nə olursan o gör. Qavvaz üzüşə deyirlər. Aldı dubarə görək nə deyir, təkrar elədim, hələ kişiyə dəymi o direktora, indi gör nə olacaq. Qəvvaz olsan deryalarda üzərsən, bülbül olsan səmalarda süzərsən, yüz qananla ölənə tək gəzərsən, bir qanmazı başa salmaq çətindir. Hələ gənə kişiyə çatdı, valdı dubarə görək nədir? Yatmış duandı. Hemen o direktör. Ay dede aşınmağı mı deyirsin? Dedim ben saniye deyirim. Ben aşığam söz gelende okuyacağım. Ben yazmamışım. Dedim soğan yemişsen için ya işi. Neyse. Buna bu sözü dedim. Bu çaldı. İndi daha davana koy. Davana buna sataş. Sonra o Kəlbəcərəli müəllim var. O da güclü yazır. O deyir ki, bu söz yazmak için ne gül saz çalıp gelsin. Her nadan ne dert bilər, ne qəlbi yanar. Görsə bir fakir var yol arasında. Unudar iqarın əkdi peymanını, hər can söz saxlar dil arasında. Sözlərim nəsiyyət ağıldan kütə, varlısan sataşma yoxsula lütə. Aya, mərifət tot deyil hər yerdə bir də yetən taya qura kül arasında, əlinə kərəldiyar. Mərifət elə şey deyil. Əl çalış qazan elin hürmətin, qaçmayla dalınca varın devlətin. Alimlik hasad insanlıq çətin. Dərslərin mərtlərinin arasında, xoşbaş olun. Thank you.